Bu şeir Qax şəhəri Almalı kənd sakini Şəhid Qarayev Anar Çingizoğlunun əziz xatirəsinə həsr olunur. Şeirin müəllifi Şölə Riyad. Torpağın yolunda gedibsə, bilin. Bu gələn əskərin adı şəhiddir. Bunu vətən üçün edibsə, bilin. Bu gələn əskərin adı şəhiddir. Ana dizin-dizin sürünübdüsə, yanıb tüstüsünə bürünübdüsə, gözünə qərənfil görünübdüsə, bu gələn əskərin adı şəhiddir. Atası qəlbindən dağlanıbdısa, adı şəhid kimi ağlanıbdısa, şəklinə qara lent bağlanıbdısa, bu gələn əskərin adı şəhiddir. Qardaş gecələri diri açırsa, xəyalın dalınca düşüb qaçırsa, dili dolaşırsa, dili çaşırsa, bu gələn əskərin adı şəhiddir. Gizli məhəbbəti işıq saçıbsa, gedəndə görüşüb ürək açıbsa, bir qız ayaqyalın yola qaçıbsa, bu gələn əskərin adı şəhiddir. Fələyin hökmü, əmri hazırsa, şəhid cərgəsində məzar qazılsa, adı baş daşına şəhid yazılsa, bu gələn əskərin adı şəhiddir. Ürəkdən arzular sökülübdüsə, qanı torpağına tökülübdüsə, vətən bayrağına bükülübdüsə, bu gələn əskərin adı şəhiddir. Bu gələn əskərin adı şəhiddir.